Her vaxtınız xeyirli olsun değerli futbol severler. Topu Vestiyar Liga'da 6. turda günün en maraqlı karşılaşmalarından birinde bir yerdeyik. Fenerbahçe komandası ile Seviç komandası karşı karşıya gelicek. Her iki komandayı uğurlar arzu edirik. Güclü olan qalib olsun. Maraqlı bir oyun izleyeceğimizi ümid edirəm. Karşılaşma başladı, bir de komandalara uğurlar arz edirik, güclü olan qalib olsun. Her iki komandası start heyetiyle tanış etsem sizi Seviç komandasında. Kapıda İsmail görürüm, onun üstüne de Rüssam, Nurali, Fatih, Agil. Diğer tarafta Fenerbahçe komandasında kapıda İsmet, onun istiqamette. Adik. Ülvet, Amirlan, Nesip. Bir de İlçin. Nurali, Nurali. Direğe tuş geldi zərbe. Ülvet. İlçin'e doğru. Tamirlan. İlçin oynamıştı. Herkes adik mənimsədi. Nesip. Nurali oraya girdi. Nurali. Nurali sağcıya boyunca yaxşı elədi. Qapı qarşısını ötürmək istəyir. Son müdaxilə Adiqdən Künsən zərbə olacaq. Rüssam. Rüssam topladı. Komandı ulaşır oynadı Fatih. Herkes Rüssam olmayan ipsedi topa. Ülvi. İsmet. Solun tesik var idi. Agil kapı karşısını ötürmek. Geçmedi. Bir kadar riskli oynadı. İsmet. Ama şans. Fenerbahçe komandasından yanaydı. Nesim. Gözletmeden zərbe. Onu şu var idi. Künsən zərbə olacaq. Başla zərbə Tamirlandan İsmail. Çox yaxşı reaksiya verdi. Tamirlandan zərbəsini dəf etməyə bacardı. Qapısını toxulma saxladı. İnamlı da komandasına real qoldan xilas edir. İsmail. İsmail topladı. Fatih. İsmail. Fatih cinayet eşili. Nurali. Topardığı meydanı tərk etmişdi. Yağada köyre başkamalı stop hareketi kazandıracak. Nesim. Geri etme. Kalk köpeğiyle oynadı İsmet.
Hadi. Fatih topladı. Nurali tezlik var ona karşı. Bitirme kapı karşısına Rüsemin zərbəsi keçmedi. Sürətli başlayıb yüksək tempdə bir qarşılaşma izləyəcəyimizə müjdədir bu. Hələ ki hesabda 0-0'lıq bərabərlik 2 var. Hələ ki komandanın real cəhdləri, real epizodları olub amma hələ ki çərçivəyə düşmək mümkün olmayıb. Tamirlan topladı. Nəsibə doğru, Nəsib. Nəsib. Tamirla. Tamirla. Zərbə keçmədi. Elver Orsuz alındı zərbəsi İsmail Fatih Ünsal mənimsədi mərkəzdə topu Rüsev Ünsal, Agil Nurəli Toğru, Nurəli Nurəli Aldıcı hərəkətlər, Nurəli Nurəli Sona qədər oynadı Top sanki ayağına yapışmışdı Bitirmədi Yerdəykən topu qapıya göndərdi Sevic komandası hesab açmağa nail oldu Hesap 1-0 oldu. Köynəbaşı komandası 0. Sevic komandası. Sevic tim komandası 1. Ol Nurəlidən gəldi. Bu eləyindəməz. Yenidən onda da. İsmail. Hüsab. Siyahda Tamirla Sondan tezik var Ülvi Sıldan yantarlar sirkələri Tersiyə düşmək mümkün olmadı İsmət qapıdan zərbəli top hərəkətli qazandı Şahinəm Kefatiyə araya girmişdi Hadi Şahin araya girdi. Agil. Rüsem. Rüsem uzağa mesafeden kapı düşüncesi İsmet. Sadece uzaklaştırdı. Tekrar bir zərbə öldü. Ve topladı. Nesip. İsmet. Zərbə Adildən keçmədi. Özel satırım ki, Sevis Team komandasına minimal hesablı üstünlüyü qarşılaşmada davam edir. Köynəbaşı komandası qarşısında. Köynəbaşı komandasının ən real epizodu hatırladığım Tamirlanın başla zərbəsi idi ki yaxın məsafədən İsmail bu zərbəni dəf etməyə bacarmışdı
sağ. Hadi. Serbest serbe. Tamirla. Aldatı bir ekibine. Tamirlan kuvvetli serbeleri var. Görmek geçmedi Nureli. Kamalı yoldaşının ön istikametinde bir ötürme. Kapı karşısına. Hüsalar girdi İsmet'ten önce. Bu komandasını kazandırdı. Daha sonra atını keçip zərbə indirdi. Her iki yükseldi. Hüsal fərqləndi. Hesap 2-0 oldu. Fenerbahçe komandası 0, Sivistim komandası 2. Şahin yerli zərbə. İstediği kim alan var. Kapıdan zərbə olacaq. İsmail. Geçin araya geldi. İsmet. Fatih yan xaydan da bərəkətli qazandırdı. Vüsal. Fatih. Son müdaxilə ölümü də. Agil. Şahin. Eçin. Tamirla. Esim. Şebi içi. Eşi. Fadi kaydanı pozmuştu. İsme karşı çabukluğu var idi. Hakim son defa. Fadi şüpheye haberdarlıkla. Haberdar etti. Təhlükəli bir nöqtə. Standart vəziyyət yerinə yetirəcək. Fenerbahçe komandası 2 nəfərdən ibarət. Canlı sət qurulub topun arxasında Tamirla. Ötürmə ilə başladılar. İçinin zərbəsi 2 keçmədi. Messi. Geçin. Şahin ile oynadı. Götürmeye Tamirla. Dokunabilse daha tehlikeli olabilirdi. Sal özü zərbə indirdi. Dobil etdi. Fərqi bir qədər də artırdı. Her güçlü yükseldi bir salın serbestinde. Yaxın Künsen. Kapı kapıya gönderdi. Sevistim komandası her güçlü yükseldi. Sevistim komandası 3. Fenerbahçe komandası 0. Esim. Esim. Kamil. Orada Kamil yeni daxil olur meydana. İsmet Fadiye karşıladı. Şahin. Tamirla. İsmet. Arada bir yere geldi. Time out götüren taraf. Sevis team komandası oldu.
Time out bitti. Boyun kaldığı yerden devam ediyor. Röse. Nurali var. Ata oyuncusu da eşeğe başlatın. Sevis Team komandasında Fatih Evesine. Tali meydana dahil olup. Tabi bir de eşeğiydi. Hatta 3 de eşeğiydi boşluk. Tali Bilal ve Riyad'ı meydanda görürüm. Vüsal Agil ve Fatih meydanı tərk edib. Bana biz nesibin zərbəsini istedik. Riyad kuş şöyle. Fərqaz atmağa çok yakınlaşmışdı. Kami. İlçin yaxşı gördü. İlçinin zərbəsi təkrar bir cəhd alınmadı. Tamirla. Tamirlan. İsmail dəf etdi bu zərbəni. Daha sonra Rüstəm uzaqlaşdırdı. Sev zərbə mövqə axtarırdı, tapa bilmədi için Kamil. Kapı qarşısına ötürmə. İsmail da qalır top. Aradan zərbə. Bilal. Ara pası keçmədi Nəsib. İsmailda zərəkətlər zərbə. Toxunuş var idi İsmail. Toxunuş etmişdi, künsən zərbə olacaq. Ali, Nur Ali. İsmail. Rüsem'e doğru, Rüsem. Bilal. Yönetirmesi iki etmedi. İsmet. Tamirlan. Tamirlan aldatdı rəqiblərini. Tamirlan. Ama ötürmə verə bilmədi. Riyad araya girmişdi. Xüsusi şansı Bilal. Nurəli Bilal qüvvətli zərbə. Qohanın şu var idi. Kapıdan zərbə alacaq İsmət. Kapıdan zərbəli top hərəkəti qazandıracaq. Nəsib. Nurəli araya girdi. Nurəli, Nurəli. Nəsibdən topu söküdü aldı. Daha sonra. Qapısını da aldadıb topu kapıdan keçirdi. Fərqi bir qədər də artırdı. Hesab artıq 4-0 olub. Köhnə Bakı komandası 0. Sevis Tip komandası 4. Ülvi İsmail bu zərbəni hədəf etməyə bacarır. Qapısını toxulmaz saxlamağa bacarır. Ötən dəqiqələr içində qapısına top görməyib. Çox inamlı da təkrar bir zərbə çəkdi. İtaliyaya uzaqlaşdı orada. Son qolunu əldən gəlmişdi. Bir daha xatırlatı. Nəsib. İçin.
Kamil mənim səmişdi topu. Kamil. Girdi topa. Nurəli öndə başlaydı Nurəli. Bilalın gerisində qaldı. Tali özünü çatdırdı. Tali Qasımzadə. İstədiyi kimi zərbə indirə bilməmişdi Nəsi. Evet, çobut oynadı rəqibinə qarşı. Nəsi yaxın bir nöqtədən zərbə zərbəsi yerinə yetirilir. Ötürməklə başladılar Şahin. Ara pası Ülvi, Nəsib, zərbə gələcək mi Nəsib? Alınmadı, İsmail dəf etməyi bacarmışdı. Hətdən canlı səd qurdular sanki qapı qarşısında. Keçid vermədilər. Şahinin zərbəsi İsmail yerindədir. Bilal, zərbə mövqeyi axtarırdı, ötürməyə, qapı qarşısına ötürməyə, keçmədi. Vəli Tələsmir, qal Küperə. Topu göndərdi. Şahi. Nəsib. Nəsib, köçə zərbə. Adik. Şahin. Ara pası. Anlaşa bilmədi komanda yoldaşları. Tali Qasımzadə. Riyad Ənifeyev topladı. Rüsü. Geri bir ötürmə. Küper İsmail. Şahin. Haydi, Sabirdə qalır top. Cina dəyişirik, Nəsib. Ülvi. Ülvinin zərbəsi. Top qapının üstünə meydan tərk edir. Hakim də sadə nəzər yetirir. Yavaş-yavaş. İki sən sonlarına yaxınlaşırıq. İsmail. Bilal. Hakim ilki səni bitirdi, bir neçə dəqiqəli. Vasil olacaq və sonra oyun qaldığı yerdən davam edəcək. Kilsə başlayıb oyun qaldığı yerdən davam edir. Nəzər çatdırım ki, hesab 4-0-da. Bilal, İsmət dəf etdi. Hesab dəyişəcək mi deyə bir qədər gözlədim. Hasevic team komandası nəzərə çatdırıb ki, 4-0 hesablı üstünü yuvarır ki, oyuna Bakı komandası qarşısında iki hissədə maraqlı bir. İki hissəyə şahid olduq, yüksək tempdə bir qarşılaşmanın iki hissəsini izlədik. İki hissədə bunun arda olacağını əminəm. Oyuna Bakı komandasından geri dönüş mü gələcək, fərq elə də böyük deyil. Saat fərqin artacaq. İsmail uzun bir ötürmə. Bilal sinəsilə ram etdi topa. Bilal. Küper İsmail. Riyad Ənifeyev. Şaldatdı rəqibini. Yəni, Beyev topladı. Hadi qayaq qoydu.
Həyatda Ləsmir hesabda 4-0 hesabı ilə öndədilər. Ləsmir gərək yoxdur. Daha çox rəqibi. Əks hücumlarını gözləyəcəklər. Tamirlan. Arapası istəyir, keçmədi. Adik. Maşa bilmədi komanda yoldaşları. Nesibə bir ötürmə istəyir, alınmamışdı. Nesib. Nesib son. Rəqib edir rəqibini. Nesib. Şunu boşaltı zərbə indirdi. Amma istədiyi kimi alınmadı zərbəsi. Red Enver. Tamirlanla təzik var idi. Tamirlan oraya girmək istəyir. Ülvi. Tamirlan. Yəni bağlı idi zərbə üçün Nesib. Nesibin zərbəsi kesmədi. Nesib, Ülvi, Ülvinin zərbəsi İsmail, təkrar zərbə adikdən, Rüssəm qapsan su qortaladı. Fenerbahçe komandası ikincisiyə, daha hərəkətli başlayıb, iki hissədən fərqli olaraq. Ülvi, Badiyanın zərbə şansı vermədi. İsmət. Ziyanda Sabir. Hadi. Nesip. Tamirla. Zərbə keçmədək son şans ola bilər. Bilal. Bilal. Yox, alınmadı. İsmət. Qapıdan zərbə ilə top hərəkəti qazandırdı. Adik. Nəsib. Elvi qapı qarşısına ötürməmə gələcək. Keçmədi təkrar bir zərbə. İsmail arda-arda çəkdilər. İsmail sanki bu gün qapısında divləşib. Qapının hər nöqtəsində var. Keçid vermir rəqiblərinə. Yeter fey, valdacı hərəkətlər. Sal. Riyad ötürmə ünvana çatmadı. Tamirla. Üstün oraya girmişdi, İsmət də qaldı top. Uzun bir ötürmə. Tamirla. Qayda bozdu, sakin bildi ki, Tamirlana qarşı qayda bozulmuşdu. Təhlükəli bir nöqtə cərbə zərbəsi olacaq. İki nəfərdən ibarət canlı sədq olur. Nəsib topun arxasına diqqətli. Qüvvətli zərbələri var. Götürməmi yoxsa zərbəmi gələcək? Tamirlanın zərbəsi keçmədi Nəsib. Qapıdan zərbə olacaq. Ölsəm. Üsal. Bilal Cina dəyişili. Riyad Ənifeyev. Riyad. Vüsal. Rüssəm. Fatih ilə oynadı. Fatih. Kirvela ilə qapını yoxladı amma. İstədik kim alınmadı zərbəsi. İsmət qapıdan zərbə ilə top hərəkəti qazandırmışdı. Sabir topladı. Bir daha xatırladım ki. Sevinç Team komandası 4-0 hesablı üstünlüyü var. Köynəbaşı komandası qarşısında. Sevinç zərbə keçmədi ki, üçün zərbə olacaq. Standart vəziyyət
Fenerbahçe komandası adına. Nesip. Kapı karşısına götürme. Son müdaxile Vüsal'da. Bir gol. Fenerbahçe komandasını həvəsləndirə bilər. Melekov gol gəlməyib. Bilal topladı. Qüvvətli zərbələri var Bilal. Deşirik etsin. Çox qüvvətli zərbə. Eksizumda. Dəqiq zərbə ilə fərqləndi. Fərq bir qədər də artdı. Hesab artıq 5-0 olub. Sevis Team komandası fərqi 5-ə yüksəldi. Elvi. Sərbəyəcinə İsmail 2 hərəkətdə mənimsəməyi bacarır topa. Sonun istiqamətində Cina dəyişilib. Bilal. Bilal! Hakim mərkəzi göstərir. Artıq 6-ya yüksəlib. Bu arada bir dəqiqəlik timeout, timeoutu götürən tərəf. Sevis Team komandası oldu. Timeout bitir, oyun qaldığı yerdən davam edir. Nurəli. Hesabı açmışdı məhz qarşılaşmada. Sabir. Eçin adı oraya içi. Tamirla. Tamirla. İsmail uzaklaştı orta. Sabir. Tamirla. Nesip. Tamirla. Yeniden Nesip bu oynadı. Şansı. Agi. Geriden bir müdaxilə var idi. Tamirla. Elçinə doğru son müdaxilə Nuraldan. Ötürmə qapı qarşısına Rüsüm. Şahində qalır top Nesip. Şah. Sabir. Manat çatmadı top. Bilal. Bilal çəkili sağına topa. Ayaq saxladı. Zərbə Nurəlidən keçmədi. Ara pası Şahin. Şahin qüvvətli zərbə İsmail. Kirar zərbə cəhdi alınmadı. Agil araya girmişdi Agil. Sanki riskə getmədi və uzaqlaşdırdı topu. Çünki ötürmə verdi yerdə, zərbə indirdi yerdə heç bir komanda yolaşı yox idi. Rüsüm, Nurəli. Şu paslaşlar, zərbə gəlmədi Fatih. Onu yoxladı. Şahin cüssəsi ilə zərbənin qarşısını kəsmişdi. Çeviri ve Altyazı M.K.
tanesi. Davan ötürmesi. Bilal. Agil'e doğru Agil. Sonra hale Kamil'den. Fatih. Bilal. Bilal gözletmeden. Kör nöqtədən qapını düşündü. Tamirla. Tamirla. Zərbə İsmail. Şahin. Şahin. Şahin'in yerlə zərbəsi İsmail. Tekrar zərbə gələcək mi? Şahin. Kapıdaşını ötürmək keçmədi. Kapıdan zərbə. Topu cəld hərəkətləndirdi İsmail Nurəli. Agil. Bilal yerlə zərbə. Fərqi bir qədər də artır da. Artıq 7-yə yüksəldi. Rəqibin qalan ümidlərində qırmağa davam edir. Sevinç Team komandası. Şahin. İçin topladı Azərbə. İsmail, İsmail və yenə İsmail. Sadəcə möhtəşəmdir. Rəqibin cəhdləri olmasa belər olur deyil de desəm dərd yarı, amma rəqibin də kəsərli hücum cəhdləri olub. Dəqiq zərbələr olub, amma İsmail həqiqətən çox möhtəşəm şəkildə, çox inamlı şəkildə bu zərbələrin hamısını dəf etməyə bacarıb. Hapsında top görməyib. Riyad Ənfəy. Top etkisi. Şimdi iki hərəkətləniblər. Şahinin zərbəsi keçmədi. Qapıdan zərbə olacaq. Riyad. Maşa bilmədi. Kamal yolaşılar. İsmət. Artıq oyunun tempi bu dəqiqələrdə bir qədər aşağı düşüb. Rəqib hesabla razılaşma məcburiyyətində qalıb. Tamirlan Şahin. Nəsib Şahin. Mənim zərbəsi İsmail. Ne
Götürme. İsmail Onsun bir götürme. Nesir. Ve Tamer'la Ayağa müdahale var idi. Tamirla. Elçin oynadı. Elçin toplata. Getirmek geçmedi. Murali ötürme Agil. Fergi bir kadar da artırır. İkisi onda yakaladılar. Topu kapıdan geçirdiler. Hesap 8-0 oldu, ne az ne çox. Sevinç tim komandası Könəbaş komandasının qapısından 8 top geçirib və qapısında top görməyib. Məhz bu həmin Sevinç tim komandasıdır ki Qortiqa yay mövsümündə məğlub olmadan turniri çempion komanda kimi tamamladılar. Hilal Sabir uzaklaştırdı. Cami. Riyad Cinali Eşili Nureli. Tim komandası 8-0 hesabı ilə öndədir. Könəbaş komandası qarşısında. Nəsib. İsmail yaxın köncünü bağladı. İsmail bugün kapısını kola bağlayıp kapayıp hadi Nesir hadi hakim bu zərbəyle de karşılaşmanı bitirdi. Sevinç tim komandası 8-0 hesabı ilə Könəbaş komandasına qalib gəldi. Hər iki komanda növbəti oyunlarda uğurlar arzu edirik. Sağ olun, salamat qalın.